Bir kadın tendirin yandırıp çöreğin hamuru da hazır. Gördü küçədə ses düşdü ki peygamber gelir. Qoydu tendiri yana yana. Uşağı da oynayır tendirin yanında. Hamurunu da qoydu. Əli hamuru qaçdı küçəyə. Ya peygamber salam. Aleyküm salam. Ya peygamber səndən bir neçə sualım var. Olar dedi olar xanım. Dedi ya peygamber Allah bəndələrin çox istəyir ya ata ana evladın çox istəyir. Peygamber buyurdu ki xanım Allah dünyanı xəlq eləyəndə rəhməti 100 dərəcə idi. 100 dərəcə rəhməti var idi Allahın 100 mərtəbə. Dünyayı o rəhmətin birim verdi. O bir dənənin üstündə ata da evladını sevir, ana da evladını sevir, evlad da atanı sevir, insan peyğəmbərini sevir, insan imamını sevir, insan dinini sevir, kitabını sevir, o sevilməlilərin hamısını sevir. O sevilməlilərin hamısı, o bir məhəbbətin üstündədir. 99-un qiyamətə saxlayıb. 99-u qiyamətdə sərəcək insanların ayağının altına. Bəs Allah ata-anadan bizi yəqin elə çox istəyir. O ana hazırdır evladın əziyyətinə. Dedi, ya Resulullah, biz ikinci sual verim. Dedi, ver. Dedi, o təndiri görsən yandırmışam. Dünyada bir dənə də ana tapmazsan ki, evladın ata təndirə. Övladın özəliyle yandıra. Bəs Allah bu qədər insanları qiyamətin günündə niyə yandıracaq? Peygamber ağladı. Peygamberimiz ağladı. Dedi xanım, o cürdür. Allah yandırmayacaq. Qoy dedi bir misal verim sənin üçün, o cür başa salım səni. Dedi, bak təndiri yandırmışsan, getmişsən evi xamrını da alayacaq. Uşağa da tapşırmışsan ki, ateşdir, oddur, yandırar. Yaxınına getməyin. Gedəsən çörəyin xamurun getirməyə, gələsən görəsən uşaq düşüb təndirə, neynərsən? Dedi, başıma vurub ağlayaram. Ürəyim yanar. Dedi, Allah da o zülmədi. Allah günahı ki, deyir, haramdır, yəni deyir, oddur. İndi bir bəndə özəli ilə gedir, o da girir, özün yandırır. Allah neynəsin bunun için? Allahın qəhsi dördü yandıra. Deyir, bu yandırandır. Şamın istisi var, amma yaxınlaşdı, son barmağın yanacaq. Ondan çıraq kimi istifadə edə bilərsən, ondan özü həlak edə bilərsən. Odun istiliyi var, qızınmaq üçün də istifadə edə bilərsən, özü suiqəst edə bilərsən. Suiqəst haramdır, eləmə. İndi gəlib bir nəfər eləyir, Allah neyə? Peyğəmbər budur xanım, Allah ata-anadan da çox istəyir. Allah... Ben namazı niye istəyib Allah? Çox istəyib deyə namaz istəyib bizdən. Birini yollaya ailə üzvünün biri gedə məsələn uzağa. Onlar ki evladı hərbi xidmətdədir. Allah sağ salamat qaytarsın. Mən sual eləyirəm buradan. Bəzi atanı var deyir evladına ki heç olmasa həftədə bir dəfə danış. Həftədə bir dəfə səsini eşidim rahat deyim. Bəzi atanı var deyir gündə bir dəfə gerək danışasan. Gündə bir dəfə danış, səsi eşitdim, rahat deyim. Allah bir sözü nə deyir? Allah deyim, mən gündə 5 dəfə istəyirəm danışasam. Gündə 5 dəfə gedir mənlə danışasam ki, mən rahat deyim. Ata-anadan məhəbbəti bu qədər çoxdur. Ata-ana deyək, gündə bir dəfə olmasa səsi eşitdim. Allah deyək, gündə gedir 5 dəfə səsi eşitdim. Ey mənim bəndəm, gəl mənlə danış. Mən sənə qulaq asıram. Allahu Ekber başladım. Bismillahirrahmanirrahimdən Vəssalamu aleykum və rəhmətullah və bərəkatuhə qədər Allah sənə qulaq asır. Axıra qədər Allah sənə qulaq asır. Bir dəfə də istəmir, iki dəfə də istəmir, beş dəfə istəyir. Dibidən vaxtında çatdıra bilmədin, gəl qəzasın elə. Gecikmişsən, yenə gəl danış, qəbul eləyirəm. Deyir Allah, bir ömür gecikmişəm. Bir ömür gec gəlmişəm. Bəs onun üçün neyniyim? Deyir, olarsın da vaxtın olanda mənlə danış. Deyir, Allah, məsələn, filanıncı illə mən həddi buluğa çatmışam, o vaxtda danışmamışdım səninlə, onları qəza eləyirəm. Allahın ehtiyacı yoxdur. Allah sadəcə bəndənin səsini eşitmək üçün Allah ondan deyir, mənlə danış.